Son günlər ölkə mediasında bir sıra məsələlər demək olar ki, sözün həqiqəsində qaynayır. Bunlardan biri də prezidentin səsləndirdiyi Azal, dəmir yolları və bu kimi şirkətlər əslində. Bu şirkətlərin ölkə büdcəsinə, dövlət büdcəsinə bir faydası varmı? Yoxsa bunlar ilə xarici banklardan kreditlər ala-ala davam edirlər və nəzərə alsaq ki, bu şirkətlərin istər Azal olsun, istər Sokarın olsun, istər dəmir yolların olsun, bunların rəhbərlərinin xarici milyonlarla, milyardlarla maraq dəyərində olan mülkləri üzə çıxır. Bəs bir faydası yoxsa, niyə saxlanılır? Faydası varsa, niyə bu qədər borclar var? Əslində, təbii insarçılar dövlətin üzərində böyük yükdür, dövlət şirkətləri. Və bunun böyük bir hissəsini, dövlət xərclərinin, bu şirkətlərin xərclərinin böyük bir hissəsini dövlət üzərinə götürdüyünə görə uzun illərdir. Orada bir maraq qrupları yaranıb, o maraq qrupları öz maraqları çərçivəsində dövlət vəsaitinin mənimsənilməsi ilə məşğuldurlar. Və uzun illər bu belə davam elədi, çünki böyük neft pulları dövründə, neftin qiymətinin yüksək olduğu dövrdə bu heç kimi də belə ciddi maraqlandırmırdı. Və hər bir şəxsin də öz şirkət rəhbərlərinin də öz maraqları və onların üzərində duran və onlara qəyyumluq edən şəxslərin də öz maraqları var idi. İndi vəziyyət o dərəcəyə çatıb ki, neft gəlirləri azalıb, dünyada pandemiya və iqtisadi problemlərin genişlənməsini şahidiyik və ölkə iqtisadiyyatı, dünya iqtisadiyyatı ilə paralel olaraq və dünya iqtisadiyyatından daha ağır şəkildə bu böhranın içərisinə girib. Çünki bizdə iki qat böhrandır, həm karantin rejimi, pandemiya dövrü bir ziyan vurur iqtisadi aktivliyə, ikinci tərəfdə neftin qiymətlərinin aşağı düşməsi daha böyük ziyan vurur iqtisadi aktivliyə də, ölkəyə gələn valyutanın həcminə də, büdcə parametrlərinə də və ona görə də geri gəlmişkən avqust ayında məcburən büdcəyə yenidən dəyişikliklər edildi və ilk dəfədir ki, son illərdə ilk dəfədir ki, dövlət büdcəsi neft fondundan az qala 60% birbaşa vəsait alacaq. Yəni 58,5%-ə yaxın vəsait alacaq ki, bu da dövlət büdcəsinin böyük bir hissəsinin əzici çoxulluğunun neft fondundan asılılığını bir daha üzə çıxardı. Əslində ciddi rəqəmdir. Bəli, çox ciddi rəqəmdir. Yəni son rəqəm 48% idi. 10% birdən-birə artıma gedildi. Yəni neft fondundan əlavə vəsait götürüb. Büdcədən maliyyələşən və yaxud da büdcənə böyük bir yük olan bu dövlət şirkətləri artıq çəkilməz bir yükə çevrildilər və prezidentin son çıxışı əslində belə bir fikir yaratdı ki, bu sahələrdə liberal dəyişikliklər olacaq, liberal iqtisadi modeli keçidlə bağlı müəyyən addımlar atılacaq və dövlət şirkətlərinin bir qisminin özəlləşməsi, qismən və yaxud da tamam özəlləşməsi məsələsi gündəmə gələ bilər və başqa idarə etmənin formasının dəyişdirilməsi ilə bağlı müəyyən addımlar atıldı. Hərçənd ki, mən bunu dəstəkləmirəm, çünki investisiya holdinginin yaranması bir monstrun yerinə daha böyük bir monstrun yaranmasına səbəb oldu. Yəni, bir əcdahanı daha böyük bir əcdaha ilə əvəz elədilər. Əslində, bu doğru yanaşma deyildi. Amma hər halda görünən odur ki, artıq prezident və ölkə rəhbərliyi də hökumət də anlayır ki, indiki yük çəkilməzdir. Yəni, büdcənin üzərində böyük yükdürlər. Baxmayaraq ki, təmirləri büdcə hesabına olunur, avadanlıqlar büdcə hesabına alınır. Tez-tez bunların vergi borçları, kommunal borçları silinir bu dövlət insarçı şirkətlərin, amma bunlar ziyanla işləyir. Qiymətlər isə digər ölkələrindən daha bahadır. Daha bahadır. Məsələn, Azalı götürsək, 2018-ci ilin məlumatları artıq var. 2019-cu illə bağlı hələlik audit məlumatları yayılmayıb. Amma 18-ci ildə insarçı şirkət olmasına baxmayaraq, biletlərin baha olmasına baxmayaraq, sərnişin daşımanın az qala 99% Azalının üzərində olmasına baxmayaraq, şirkət 208 milyon manat ziyan edib 2018-ci ildə. Yəni, ciddi bir rəqəmdir. Baxmayaraq ki, təyyarəsini büdcə alır, baxmayaraq ki, təmir işlərini büdcə hesabına görülür, baxmayaraq ki, büdcədən dotasiya alırlar. Yeri gəlmişkən, Azal bu ildə pandemiyadan zərər çəkmiş şirkətlər siyasında ən çox pay alan şirkətdir. Birinci dəfə 87 milyon manat yardım aldı, ikinci hissəsində də təqribən 50 milyona yaxın yardım alması gözlənilir. Yəni, artıq bu çəkilməz bir yükə çevrilib, çünki xərclər şişirdilir bu dövlət şirkətlərində. Dövlətin malını yiyirlər, belə demək, heç kimindir, dövlətin isə heç kimindir, belə bir yanaşma var və ona görə də ayrılan vəsaitlərin qeyri-şəffaf xərclənməsi, xərclərin şişirdilməsi, bütün bunlar həmin şirkətlərin qeyri-effektiv idarə olunmasına və korrupsiya sxemlərinin olduğuna dəlalət edir ki, artıq bu çəkilməz bir yükdür. Və düşünürəm ki, bu yükün bir hissəsindən dövlət canını qutarmaq istəyir, dövlətsizləşmə addımları atılacaq.
Çox güman ki, ya qismən, ya tam özəlləşmə proqramlarını biz bu ilin sonu və yaxud da gələn ilin əvvəllərində görəcəyik. Amma bu, idarəetmənin özünün prinsiplərinin dəyişməsinə gətirib çıxaracaqmı? Burada suallar yaranır. Çünki görünən odur ki, bu şirkətlərin rəhbərləri və yaxud da bunlara qəyyumluq edən daha yüksək rütbəli məmurlar dövlətin əlində olmasından daha çox maraqlıdırlar. Çünki dövlətin şirkəti olduqda, burada məsuliyyət yaratmır, cibindən pul xərcləmirsən. Dövlət büdcəsi hesabına ödənilir və bundan əlavə dövlət zəmanəti ilə kreditlər alınır xaricdən. Və bundan əlavə də dövlətin böyük dəstəyini alırsan, hər il yardımlar, dotasiyalar alırsan və bu sistemi sındırmaq, bu sxemi sındırmaq çox çətin olacaq. Yəni, ciddi siyasi iradə lazımdır ki, bu sistemdən imtina olunsun. Ümid eləyək ki, belə bir addım atılacaq və Azərbaycanda nəhayət ki, dövlət məmur kapitalizmindən doğrudan da liberal kapitalizmə doğru müəyyən addımların atılmasının şahidi olacaq. Bu prosesləri, yəni bu borcları, bu məsələləri yaratmaq siyasət adlandırmaq olarmı? Təbii ki, bu idarə etmənin tamamilə fiyaskosudur. Və çox qəribəsi budur ki, buna heç kim məsuliyyət də daşımır. Yəni, Azal bir tək 18-ci ildə ziyanla işləməyib ki, bütün keçmiş illərə baxdıqda az və yaxud da çox həmişə ziyanla işləyib. Bir nəfər Azal rəhbərliyindən soruşubmu ki, bugünə qədər sən niyə ziyanla işləyirsən? Nədir problem? Nədir problemin kökündə duran məsələlər? Yəni, bu ziyanla işləmək bugünün işi deyil. O cümlədən böyük dövlət şirkətləri, Dömür Yolu olsun, Azər İşıq olsun, Azər Qaz olsun, yaxud da Sokarın müxtəlif istiqamətlərdəki olan şirkətləri olsun. Sokar biz tək neft şirkəti deyil ki, onlarla törəmə şirkətləri var. Və bunların da böyük əksəriyyəti ziyanla çalışır. Niyə? Bu sualı verən, bu sualı cavab axtaran və bunun məhsuliyyətini daşıyan heç kim olmayıb. Məhsuliyyətsizlik də həmişə daha böyük yeyintilərə səbəb olur və daha böyük korrupsiya sxemlərinin yaranması üçün şərait yaradır. Bu şəxslərin bəs istifaya göndərilməsi hansı prosesdən keçir? Bu, prezidentdən asılır əslində, çünki onların təyinatı prezident tərəfindən olunur və prezident də işdən azad edə bilər. Düşünürəm ki, bu tək kadr məsələsi deyil. Yəni, anı çıxardıb yerinə beyni qoysan, vəziyyət düzələcək. Bu prinsiplə Azərbaycan hakimiyyəti son vaxtlar davranır. Çox səhv yoldur, yanlış yoldur. Söhbət problem şəxslərdə deyil. Düzdür, şəxslərdə də olan problemlər var. Artıq oturuşmuş korrupsiya sxemlərinə bulaşmış 10 illərdir bəskədə. Mən səhv eləmirəmsə, məsələn, Azalın rəhbəri artıq, bəlkə də təqiq bilmirəm, amma 15-20 ildir arasından rəhbərliyi edir. Yəni, söhbət şəxslərin problemləri var təbii, amma tək şəxslərdə deyil. Sistemin özü zayıdır. Yəni, idarəetmə sistemi və nəzarət mexanizmlərinin olmaması məsuliyyətsizliyi artırıb və məsuliyyətsizlik nəticəsində də dövlət büdcəsindən ayrılan vəsaitin qeyri-şəffaf xərclənməsinin şahidi oluruq. Yəni, Azərbaycanda bunu bilməyən yoxdur, amma buna görə məsuliyyət daşıyan da yoxdur. Hamı bilir ki, Azalın prezidentinin nələri var, Sokarın prezidentinin nələri var, Sokarın prezidentinin oğlunun bahalı saatları haqqında aylarla yazıldı, çizildi. Buna görə məsuliyyət daşıyan oldu mu? Yox. Məsuliyyətsizlik isə daha böyük cinayətlərə, daha böyük yeyintilərə qapı açır. Məsələn, elə götürsək Sokarın prezidenti, istər Azalın, istər Dəmir Yollarının prezidenti, sizin fikrinizə real bir zamanda bunlar istifaya göndərilməlidirmi? Artıq gecikib hətta. Bunlar çoxdan dəyişdirilməlidir. Çox güman ki, dəyişdiriləcək də, mən belə düşünürəm. Çünki artıq o sxemlərin sındırılması, əgər dövlətsizləşmə ilə bağlı müəyyən real addımlar atılacaqsa bu ilin sonu gələninin əvvəlində, artıq o idarəetmənin fəlsəfəsi də dəyişməlidir. Və idarəetmədə olan insanların özləri də dəyişməlidir. Və burada daha bir ciddi məsələ ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti nədənsə elə düşünür ki, xarici investorlar ağılsız olur. Və biz qapını açacaq, xarici investor həmən gələcək. Elə deyil. Xarici investorları cəlb etmək üçün dövlət əmlakının özəlləşməsinə çox ciddi altyapı hazırlıqları lazımdır. Azərbaycanda qanunvericilik baza təkmilləşdirilməlidir. Azərbaycanda yoxdur, təbii ki, yoxdur. Azərbaycan, məsələn, ÜTT-yə üzv deyil. Ümumdünya Ticarət Təşkilatına üzv deyil. İstənilən investor üçün ÜTT-yə üzvlük vacib məsələlərdən biridir. Çünki o, bəlli beynəlxalq oyun qaydalarını istəyir. Bundan başqa Azərbaycan Avropa Birliyi ilə uzun müddətdir danışıq aparır, saziş imzalamır. Halbuki orada iqtisadi fürsətlərin genişlənməsi ilə bağlı imkanlar var. İnvestorlar üçün bu çox pozitiv siqnal olar. İnvestor üçün ən vacib məsələlərdən biri məhkəmə sistemidir. İndiki məhkəmə sisteminə, hüquq mühafizə sisteminə hansı investor güvənir? Yəni, burada investisiyalarla bağlı və yaxud da dövlət əmlakının özəlləşdirilməsi ilə bağlı addımlar atılacaqsa,
Burada paralel idarəetmə də dəyişməlidir, hüquq islahatlar olmalıdır, hüquq mühafizə orqanlarının islahatları aparılmalıdır, məhkəmə islahatı olmalıdır. Yəni, bunlar kompleks şəkildə aparılmalıdır ki, effekt verə bilsin. Çox təəssüf ki, bugün kadr dəyişiklikləri var, kadr dəyişiklikləri islahat kimi təqdim olunur, amma əsl islahat yoxdur. Əsl islahat oyun qaydalarının və sistemin ayarlarının dəyişdirilməsindən keçir. Dövlət Gömrük Komitəsinin son verdiyi qərar, bu xaricdən gətirilən mallar üçün tətbiq edilən rüsumlar sosial şəbəkələrdə də, ictimaiyyətdə də böyük bir rezonansa səbəb oldu və etirazlar oldu buna. Ümumiyyətlə, Dövlət Gömrük Komitəsinin verdiyi bu qərar nəyə hesablanıb? Bu da növbəti bir monopoliyanın başlamasından xəbər verirmi? Əslində, bu qərar ondan xəbər verir ki, Gömrük Komitəsi öz işinin nədən ibarət olmalığından xəbərsizdir. Gömrük orqanlarının iş qabiliyyətinin və fəlsəfəsinin təməlində nə durur, ondan xəbərsizdir. Nə qəribədir ki, Gömrük Komitəsinin rəhbəri və onun rəhbərliyində təmsil olunan işçilər bir neçə gündür ki, bu qərarın mediada lobbiçiliyini aparır. Sual yaranır da, niyə? Sizin nə marağınız var ki, bu qərarın lobbiçiliyini aparırsınız? Gömrük orqanı icra qurumudur. Gömrük orqanı Nazirlər Kabinetinin və yaxud da Prezidentin verdiyi qərarların icrası ilə məşğul olmalıdır. O qərarların lobbiçiliyi ilə yox. Və çox qəribədir ki, Gömrük Komitəsinin sədri çıxır, deyir ki, artıq qərar verilib, bu dəyişdirilə bilməz. Axı bu qərarın dəyişdirilməsi Gömrük Komitəsinin sədrinin səlahiyyətində deyil. Bu qərarı Nazirlər Kabineti veribsə, Nazirlər Kabineti dəyişdirə bilər, bir. İkincisi isə Azərbaycanda Prezident Respublikasıdır və Prezidentin geniş səlahiyyətləri var. Və bu səlahiyyətlər çərçivəsində Nazirlər Kabinetinin qərarını ləğv edə bilər və yaxud da yeni oyun qaydaları tətbiq edə bilər. Yeni qaydaların tətbiqi ilə bağlı fərman verə bilər. Yaxşı, Gömrük Komitəsinin sədrinə nə düşüb ki, bu qərarın dəyişdirilməz olduğunu bəyan eləsin. Bu qərarın lobbiçiliyini aparsın. Bu qərarı müdafiə eləsin. Niyə? Nə marağı var? Deməli, burada maraq var. Gömrük Komitəsi çalışır ki, bu sahədə yaranmaqda, cücərməkdə olan kiçik və kiçik sahibkarlıq elementləri var. Onu boğmağa çalışır və düşünür ki, bunu boğarkən, yəni bu 1000 dollarlıq bağlama sifarişini 300 dollara salaraq, yəni bir əvvəllər var idi burada, bəli, kiçik sahibkarlıq yaranmışdı. Bu da dövlətin günahıdır ki, belə əyri yollarla sahibkarların fəaliyyət göstərməsi üçün imkanlar yaradır. Əslində, sahibkarda günah yoxdur. 1000 dolları mal gətirən şəxslər bir neçə nəfərin adına rəsmiləşdirərək 2000, 3000, 4000 dollarlıq mal gətirə bilirdi ölkəyə. İndi bunu 300 dollara salanda bu 5 nəfərin adına yox, 15 nəfərin adına rəsmiləşdirib gətirəcək. Elektrotexnikanı zaten gətirmək mümkün deyil. Telefonu gətirməyə poçla imkan vermirlər. Çox böyük problemlər yaradırlar. Pal-paltarı yenə gətirəcək. Nə baş verəcək? Gömrük bağlamalarının sayı artacaq. Gömrük bağlamalarının sayı artdıqda gömrük terminalının qazancı artacaq, hər bağlamaya görə 15 manat və üstə gəl hər bir gün qaldığına görə 1 avro pul alırlar və avro ilə hesablayırlar, Azərbaycan qaydalarını heç-heçə sayırlar. Yəni, bu gömrük terminalının qazancını artıracaq. Yəni, bu söhbət insarçılıqdan getmir, sırf qazancın artırılmasından gedir. Yaxşı, siz burada sahibkarların, kiçik sahibkarların vergidən yayındığını düşünürsünüzsə və bunu vergiyə cəlb eləmək istəyirsə, bunun yolu bu deyil axı, qadağalar deyil. Yəni, Azərbaycan hökumətinin bir çox üzvləri Sovetdən qalma təfəkkürlə, o qadağalarla düşünürlər. Bunun çox asan yolu var. 1000 dollara qədər doğrudan da insanlar şəxsi tələbat üçün çox şeylər sifariş edə bilirdilər və bu normaldır. Yaxşı, kiçik sahibkarlar üçün ayrıca bir oyun qaydaları yaratmaq olardı. 1000 dollarla, 10.000 dollara qədər ayda bir dəfə sifarişi vöynə bağlamaq olar. Yəni, vöyn vasitəsilə gətirilməsinə. Məsələn, 5% gömrük rüsumu, 5% də vöyünə bağlı olduğuna görə vergisini, dövriyyədən vergisini almaq olar. Yəni, 10% ümumilikdə ümumi dəyərin vergisini dövlət büdcəsi ala bilər. Və bundan əlavə də kiçik sahibkarların sayı artacaq, vöyünlə çalışanların sayı artacaq, onlar sosial müdafiə fonduna da əlavə vəsait ödəyəcəklər. Və beləliklə də rəqabətli mühitdə kiçik sahibkarlıq inkişaf edəcək. Niyə bunun qarşısını alırsın? Bəs bu qərar Azərbaycan iqtisadiyyatına verəcək? Azərbaycan iqtisadiyyatına Gömrük Komitəsinin rəhbəri deyir ki, 70 milyon ziyan dəyərdir, biz onun qarşısını alacaq. Birisi, 70 milyon ziyan haradan hesablanıb, o bilinmir. İkincisi də, niyə bunu ziyan kimi görürsünüz axı? Bunu vətəndaş qazanır da. Qoy qazansın. Qoy qazansın. Azərbaycan, ümumiyyətlə, bütün dövlətlərin əsas qayəsi nədir, məqsədi nədir? Vətəndaşı dolandırmaq. Hansı yaxşıdır vətəndaş dövlətdən həmişə pul istəsin, 190 manatı da zülümlə verirlər cəmaata. İndi artıq o da bitdi, o da verilməyəcək.
bu 190 manat davası mı eləsin, yoxsa vətəndaş öz bacarığı hesabına pul mu qazansın? Azərbaycan hökuməti bu məsələnin fəlsəfəsini anlamaq istəmir. Azərbaycan hökuməti düşünür ki, Azərbaycan vətəndaşının hardan işığı gəlirsə onun işığını qapatmaq lazımdır. Hər şeyi nəzarət altına almaq lazımdır. Hər şeyi ciddi monopoliya almaq lazımdır. Bu yanaşma yanlışdır. Yenə təkrar edirəm, kiçik sahibkarlıq yaranmışdı o sahədə. Bəli, əsasən də pandemiya dövründə insanlarımız bu işi öyrəndilər. İnternet üzərindən sifariş verməyi, ölkəyə gətirməyi, hətta Instagram üzərindən, digər sosial şəbəkələr üzərindən satışların həyata keçirilməsini öyrəndilər. Lap yaxşı. Amma Azərbaycan məmurlarının məntiqi ilə düşünsək, onlar məsələn Jeff Bezos'u Azərbaycanda işbaz adlandırardılar, bəlkə də həbs eləyərdilər. Halbuki adam 200 milyard dollar öz şəxsi varidatını keçdi, Amazon'un da 100 milyardlarla dollar qiyməti var. Adam eyni işlə məşğuldur. İnternet üzərindən alış-veriş edənlərə yardım etməklə, yükdaşmalarla məşğuldur. Niyə bunun qarşısını alırsınız? Ona görə də bu son verilmiş qərar kökündən yanlışdır. Hətta prezidentin liberal iqtisadiyyata keçirik bəyanatına da ziddiyyət təşkil edir. Əksinə, bu dövlətin nəzarət mexanizmlərinin güclənməsinə xidmət edir. Və düşünürəm ki, bu qərar ya ləğv edilməlidir və yaxud da əvvəlki vəziyyətinə qaytarılmalıdır və yaxud da yeni qaydaların tətbiqi mən dediyim məntiqlə, yəni vətəndaşa, kiçik sahibkarlığa qapı açacaq bir məntiqlə yeni qərarlar qəbul olunmalıdır. Sizi inandırıram ki, o zaman Azərbaycanda ciddi bir rəqabətli mühit yaranacaq və bundan udan vətəndaş olacaq. Mənə sonuncu bu gömrüklə bağlı bir cümlə ilə fikrimi yekunlaşdırım. Mənə həmişə belə acı gülmək tutur həmişə ki, gömrük komitəsinin sədri tez-tez bəyan edir ki, biz dövlət büdcəsinə filan qədər vəsait köçürmüşük. İşi budur. İşi bu olmaqla yanaşır. O fəxr mənbəyi deyil axı, o istehsalçı deyil, əlavə dəyər yaratmır, nəsə istehsal edib satıb pul qazanmır. Gömrük rüsumlarının dövlət büdcəsinə son ödəyicisi sizlə mənim, Azərbaycan vətəndaşıdır. Nə qədər rüsum artırsa, nə qədər vergi artırsa, onun son ödəyicisi həmişə vətəndaş olur, alıcı olur, istehlakçı olur. Yəni, bu fəxr mənbəyi deyil, bu işin duasıdır, yəni bu işi görməlisə. Bu bir, ikincisi də nəyə görə gömrük komitəsi əlavə bir müstəqil qurum kimi fəaliyyət göstərməlidir? Nə ehtiyac var buna? Bu, bizə Rusiyadan qalmış bir mirasdır. Dünyanın heç yerində belə bir şey yoxdur. Çox nadir ölkələrdə daha doğrusu belə bir qurumlar var. Çox zaman bu siyasətə, gömrük siyasətini həyata keçirən qurum ya vergilər, ya Maliyyə Nazirliyinin tərkibində bir departament kimi fəaliyyət göstərir. İkinci bir məsələ budur ki, gömrük komitəsinin yığdığı vəsaitin böyük əksəriyyəti əlavə dəyər vergisidir. 18%-lik vergini gömrük komitəsi yığdı. Absurddur. Bu adından da bilinir ki, bu vergi növüdür. Niyə bunu gömrük toplamalıdır? Və sonra da deməlidir ki, mən 2 milyard, 3 milyard pul yığdım. ƏDV-ni alın gömrükdən, görün yerdə nə qalır. Bu da vergi növü olduğu üçün bu İqtisadiyyat Nazirliyinin tabiçiliyinə verilməlidir. Latif Bey, verilməsi gözlənilən qərarlardan biri də taksi şirkətlərinin bir sistemdə cəmləşdirilməsidir, bir tarifə keçidinin olmasıdır. Bu da yenə sosial şəbəkələrdə, ictimaiyyətdə, siyasilər arasında və vətəndaşlar arasında bir narazılığa səbəb olur. Olmalıdır mı vahid tarif? Gəlin belə danışaq. Son zamanlar Azərbaycan hakimiyyətinin, prezidentin, ölkənin iqtisadiyyatı liberallaşacaq deyiminə də zid atılmış addımdır. İlk növbədə bu tezisi səsləndirmək lazımdır. Yəni, bu qərar dövlətin hər bir sahəyə nəzarət etmə istəyindən irəli gəlir. Vahid tarif sistemi o şəhərlərdə, o ölkələrdə mövcuddur. Yeri gəlmişkən şəhərdən şəhərə fərqlənir. Məsələn, Türkiyədə, İstanbulda, Ankarada, İzmirdə, Bursada fərqli-fərqli tariflər var. Niyə? Çünki taksi xidməti bələdiyyəyə aiddir. Hə, Azərbaycan hakimiyyəti yerli öz idarəetməni gücləndirmək istəyirsə, taksi xidmətini, nəqliyyat xidmətini yerli öz idarəetmənin tabiçiliyinə vermək istəyirsə, buyursun, Böyükşəhər bələdiyyələri haqqında qanun qəbul eləsin, mer seçkiləri haqqında qanun qəbul eləsin, mer seçilsin, nəqliyyat sistemi merin və şəhər hökumətinin əlinə keçsin və oradan gələn gəlirlə, vahid tarif sistemindən gələn gəlirlə, bələdiyyələrə pul toplansın, bələdiyyə də vətəndaşın problemini həll etsin. Bunu da istəmirlər axı. Yəni, hansı nümunələr görürəm bir neçə gündür mən, xaricdə nümunələr göstərirlər, bəzi məmurlar və dövlət, hökumət işçiləri, amma yanlış informasiya verirlər. Çünki o şəhərlərdə, New York-da da var vahid tarif sistemi, amma bələdiyyəyə aiddir. O pulu bələdiyyə qazanır, Böyükşəhər bələdiyyəsi qazanır və onu vətəndaşa xərcləyir. Bu bir. İkincisi, yaxşı, beynəlxalq şirkətlər var da, Uber kimi və yaxud da başqa
şirkətlər var ki, beynəlxalq şəbəkədirlər. Azərbaycanda da Bolt kimi, məsələn, kifayət qədər effektiv fəaliyyət göstərirlər. Onlara necə tarif təyin edəmək olar dövlət tərəfindən? Yəni, dövlətin nə işi var ki, ümumiyyətlə, dövlət tarif təyin eləsin taksiyə? İndiki sistemdə. Bələdiyyə keçəcəklərsə başqa məsələ. İndiki sistemdə nə ehtiyac var buna? Olmaz mı ki, müstəqil fəaliyyət göstərsin bu taksilər? Osa sürücülər vergiləri verirlər, dövlət sosial müdafiə, onlar... Fərqlənmə nişanlı da... Bəli, bu rüsumları ödürlər. Nəyə lazımdır axı bu? Mən sizə deyim də, söhbət ondan gedir ki, məsələn, 2014-cü ildən, 15-ci ildən bura Azərbaycanda benzində qalxıb. 2 dəfə də devalivasiya olub. Əslində 3 dəfə olub, yaxşı, rəsmən 2 dəfə deyirlər. 2 dəfə də devalivasiya olub. Bütün bunlara baxmayaraq, yeganə ucuzlaşan xidmət taksi xidmətidir. Bu da rəqabət. Rəqabətin nəticəsində onlarla şirkətlər yarandı, həm beynəlxalq şəbəkələr, həm yerli şirkətlər rəqabət yarandı və rəqabət nəticəsində qiymətlərdə ciddi endirimlər oldu və həm vətəndaş məmnundur. Deyilənə görə taksi sürücüləri bəzən narazı qalırlar, çünki daha az qazanırlar, amma heç kim heç kimi məcbur işlətmir də, rəqabətli mühitin qaydası budur. Narazı qalan olsa bu qədər minlərlə insan işləyərmi? Deyilənə görə ki, iş yoxdur, məcburiyyətdən doğur, yəni 5 manata, 3 manata da işləyirlər, amma olsun, bu rəqabətli mühit bir müddətdən sonra bu bazarı tənzimləyəcək və bu bazarda daha dayanıqlı oyunçular qalacaq. Bu da normaldır, yəni bazarın görünməz əli prinsipi burada işləyir. Rəqabət var deyə taksi xidməti ucuzlaşıb, keyfiyyəti xeyli dəyişib, gecikmələr olmur. Amma Azərbaycan hökuməti bayaq da qeyd etdiyim kimi sanki Sovetdən qalıb, Soveti düşünür. Hətta Sovet belə, SSR kimi qəddar bir rejim belə bu sahədə tam nəzarət edə bilmir. Yaşlı insanları yaxşı xatırlayarlar. Mən məktəbliydim, xatırlayırdım o dövrü. Rəsmi taksilər var idi. Qaz-24-lər, Qaz-24-10-lar. Sarı rəngdə taksilər idi. Taksometrlə çalışırdılar. Amma hər yerdə, şəhərin hər yerində demək olar ki, özəl, onun adına xaltuşik qoymuşdular hətta. Özəl, öz maşınında taksi xidməti göstərən vətəndaşlar da var idi. SSR-i öz milisi ilə, KKB-si ilə, nə bilim, böyük nəzarət mexanizmi ilə. Bunun qarşısını ala bilmirdi. Bu mümkün deyil qarşısını alma. İndi necə olacaq? İndi də absurddur bu qərar. İşləməyəcək bu qərar. Nə olacaq? İnsanlar zatən internet üzərindən artıq sifarişlərə öyrəşiblər. Hər məhəllənin öz taksoparkı var, demək olar ki. Hər məhəllədə bir neçə taksi şoförü dayanır. Qoymayacaq başına taksi işarəsi, telefonla işləyəcək, sifarişlə işləyəcək. Qonşusu zəng eləyəcək, qohumu dostu zəng eləyəcək ki, mənim buradan ora apar, oradan bura apar. Şəhərdə əl qaldırana saxlayacaq. Saxlamayacaq mı? Saxlayacaq. Nə olacaq? Nə baş verəcək? Hökumət hər taksinin arxasına bir polis mi qoyacaq? Hər taksi, hər maşının arxasıca bir polis maşını mı güdəcək bunu? Mümkün deyil axı bu. Azərbaycan hökuməti, əgər bunu doğrudan sivil qaydalara uyğun eləmək istəyirsə, bu bələdiyyələrə keçməlidir. Yerli merin özünü idarə etmək üstü güclənməli, bələdiyyələr seçkili olmalıdır, merlər seçkili olmalıdır. Yox, bunu istəmirsə, indiki qaydada edəcəksə, əlinə heç də keçməyəcək. Amma ciddi narazıçılıqla qarşılaşacaqlar. Hə, dövlət heç mi nəzarət etməməlidir? Xeyr. Zatən indi var. Fərqlənmə nişanı varmı? Var. Fəaliyyət göstərənlər sosial müdafiə fonduna vergi ödəyirlərmi? Ödəyirlər. Bundan başqa dövlətin müəyyən qaydaları ola bilər. Maşınların texniki vəziyyəti ilə bağlı, sürücülərin eğitimi ilə bağlı. Bunlarla bağlı müəyyən qaydalar gətirə bilər ki, təhlükəsiz avtomobillər olsun, sərnişinlər üçün, vətəndaş üçün təhlükə törətməsin. Texniki baxışı formal olmaqdan çıxarsın, normal texniki baxışa çevirsin və bu da dövlətin əlində olmamalıdır. Dünyanın hər yerində özəl şirkətlər məxsus baxırdı. Hətta Rusiyanın özündə belə texniki baxışa lisensiyası olan təmir obyektləri baxır. Yəni, versin onlara o lisensiyanı, imkanları yaratsın, özəl sektor bura qoşulsun, özəl sektor o taksi ilə xidməti verənlərlə bağlı müqavilələr bağlansın, texniki baxışdan hər 3 aydan bir, 6 aydan bir texniki baxışdan keçsin. O başqa məsələ. Dövlət belə qaydalar yarada bilər. Amma mən vahid tarif təyin eləyəcəm. Mən taksilərin qaydasını, vahid dispeçer sistemi. Nə deməkdir o? Nə deməkdir vahid dispeçer sistemi? Yəni, mən evdən çıxmışam, bugün boşam, taksi fəaliyyəti ilə məşğul olmaq istəyirəm, pul qazanmaq istəyirəm. Mən neyinə məliyəm? Gedib fərqlənmə nişanında almışam. Neyinə məliyəm? O rabitə, mənə cihaz mı verəcəklər, o rabitə ilə mi danışacam, ratsa ilə mi iletişimə keçir? Neyinəyəcəm mən? Yəni, bu tamamilə məntiqsiz və boş bir yanaşmadır.
mexanizmləri mümkün olmayacaq və nə qədər gec deyil bu absurd fikirdən vaz keçib insanları qıcıqlandırmasalar daha yaxşı.